sahib olub. Loğman bir gün oğlu ilə çıxır bir dənə uzaq səfərə. Oğul baxır belə atasına bir söz deyir. Ata, mən o şəhərin nümayəndələri ilə danışmışam, o şəhərin cəmaatı ilə danışmışam. Biz sabah o şəhərdə olmalıyıq. Deyir, oğlum sən söz vermirsən, deyir, bəli. Deyir, mən çalışaram ki, sənin sözlüyə sadiq qalım. Yəni, sən söz vermirsən, mən də sənin atanam. İstəmərəm ki, sən pis bir vəziyyətdə qalasan. Loğmanı da dəvət edirlər şəhərə ki, bu da hikmət sahibi, cəmaat ondan söz öyrənmək, elm öyrənmək istəyir. Gedirlər, elə ki, yolda görürlər, heyvan büdürüyür, heyvan gedə bilmir. Loğman deyir ki, oğlum, heyvan gedmir axı, biz necə eləyək bu səhralıqda? Deyir, ata, mən söz vermişəm. Dönür üzünü çevirir, deyir, mən söz vermişəm, ata, biz necə olursa olsun gedməliyik. Başını bıraq heyvanın, gedək piyada. Heyvanı buraxırlar, başlayırlar piyada gelməyə. Baxır, belə görür, ata da yaşlı adamdır. Yavaş-yavaş gedir, bu becid gedir, ata yavaş gedir. Deyir ki, ata, bir dənə söz deyim sənə, deyir, deyirlər. Deyir, olar ki, qaça-qaça gedəyik. Deyir, oğlum, sən deyirsən, qaça-qaça gedəyik. Mən sənin sözünü salmaram. Biraz qaçırlar, deyir, oğlum, mənim daha halım yoxdur. Allah şahiddir ki, mən yoruldum. Mən daha gedə bilmirəm. Deyir, ata, mən söz vermişəm axı. Deyir, Allah da şahiddir ki, sən sözvə yalan çıxmırsan. Biz neynədik? Gücümüz qədər elədik də. Amma burada nəsə bir dənə hikmət var ki, biz onu bilə bilmirik. Deyir, ata, nə hikməti? Hikmət budur ki, mən söz vermişəm. Amma sabah o şəhərə geçsəm, mən biabır olacağam. Deyəcək ki, biz səni gözlədik, gəlmədin. O sözlər ki, mənə deyəcək, bəlkə də qaydaq buradan öz şəhərimizə. Yəni, mən eşitməyim də o sözləri. Deyir, oğul, Allah şahiddir ki, burada bir hikmət var. Daha yolun tən ortasını keçmişik, gözləyək, bir dincələ, yenə də aylar, gecənin bir aləmi, hansı saat olur, yenə çıxarıq yolumuza. Bir qədər dincəlirlər, Loğman görür, oğlu çox narahatdır. Deyir, oğul, niyə narahatsan? Deyir, ata, mənim sözüm hələ sözdür. Gecənin bir aləmi düşürlər, yenə də yolu gedirlər. Deyir, oğlum, gəl ibadətlərimizi eləyək, gəl bir dincələk, sonra gedərik. Deyir, ata, daha dincələk də, sən deyirsən, böyüyümsən, mən sənin sözündən çıxmıram. Amma mən bilirəm ki, o cəmaat mənə nələr deyəcək. Dincəlirlər bir xeylaq, səhər görürlər ki, bunların o atı gəlir. Özü də qaça-qaça gəlir. Dünən at gelməyən, at bugün qaça-qaça gəlir. Deyir, bu bizim atımızdır. Saxlayır heyvanı, minirlər ata, başlayırlar gelməyə. Deyir, ata, dünən bu heyvanlar gelmir. Deyir, nə olub bu heyvanlara? İndi daha biz gecikmişik də oraya. İstəyir 1 saat tez gedək, istəyir 3 saat gec gedək, bizi fərq etməz. Deyir, oğlum, burada bir hikmət var. Gəlirlər, çatırlar şəhərə, görürlər şəhəri üstü basıb, dağılır gedir şəhər. Görür, neçə nəfər adam can verir, yaxınlaşır, deyir, nə olub? Bu şəhərdə nə olub? Deyir, Loğman sənsən, deyir, bəli. Deyir, nə gözəl ki, sən gəlmədin. Deyir, nə olub da, nə məsələdir, deyir, görək. Deyir, bir içim su verir. Loğman ona su verir, içir. Deyir, dünən düşman gəldi, bu şəhəri tarimar elədi, getdi. Hamısını öldürdü. Biz səni gözləyirdik, yığışmışdıq səni qarşılayaq. Düşman bütün bu şəhəri tarimar elədi. Hamısını öldürdü. Bir neçə adam var ki, onlar yaralı qalıblar. Mən sürünə qaçdım, gəldim ki, şəhərin qapısında səni qarşılayım. Gör nə qədər bu adamın aşiqliyi olub. Çünki mən özüm dəvət eləmişəm sizi. Nə yaxşı ki, siz indi gəldiniz. Əgər siz də gəlsəydiniz, o düşman sizi birinci öldürəcəkdi. Loğman baxır oğluna belə, oğlu baxır atasına, deyir, oğlum, gördün ki, atın gəlməməyinin səbəbi. Gördün bizim nə qədər özümüzü canfəşanlıq elədik, qaça-qaça gələk, yetişək, görürsən gələ bilmədik də. Görürsən Allahın hikmətləri var, Allahın qəza və qədəri var da. Allah bizim üçün qədər qoyub, bizə bir məqam qoyub ki, biz elə buraya gəlib çatmayaq. Onun üçün Allah belə məqamlar çox yaradıb. İnsanlar var ki, bəzən o şeyin daha azı tələsirlər. Allah o işlərdə də bir gecikdirir onu. O gecikmədə bəzi adamlar var, qəzəblənirlər. İçindən qəzəblənir ki, nə üçün belə olsun? Mən oraya gəlib çatmalıydım axı. Amma burada bir hikmət var. O hikməti də Allah bilir ki, istəyir ki, insan orada olmasın. İstəyir o mərhələdə yetişməsin, gecikdirir o məsələlərini. Və zaman gəlir ki, insan oraya yetişəndə deyir, yaxşı da elə mən orada yox idim. Amma Allah bizə neyinir? Bu bizə sevgidən irəli gələn anlayışlardır. Allahın insanlara olan sevgidən gələn anlayışları ki, istəyir ki, insan günahlardan çəkinsin, haramlardan uzaq olsun. Amma insanı o işlərə, o qəzəbə, o hirsə vadar edən onun içində olan şeytanıdır. Şeytan insanı neynir? İçində o ilə mübarizə aparır,
dünənləri bir hacı yoldaşımızla danışıram deyir,